Nədir sizi bura dəvətdə məqsədimiz? Nə bizi çəkdi ki, sizi bura dəvət elədik? Respublikamızın dəyərli ağbirçəyi, gözəl anası, əməkdar jurnalist adı verir yüksək, qismət olsun. Ev verdim. Lap yaxşı, cənab prezident, lap yaxşı. Zərəngiz xanım Qayalının Zərəngiz xanım Qayalının Xocalı soyqurumuna həsr olunmuş əskər Zəvəf poemasına həsr olunmuş bir tamaşa səhnəyə qoyuldu. Bu tamaşa Günay Uşaq Teatrının rəhbəri Larisa xanımın rəhbərliyi ilə bəlkə də aylarla bu gözəl fidan balalarımız, mələk balalarımızın əziyyəti sayəsində, məşqləri sayəsində bir gözəl 26 fevral günü Teatr Xadimləri İttifaqının zalında İttifaqın sədri, hörmətli Hacı İsmailovun da iştirakı ilə gözəl bir tədbir keçdi. Tədbir həm göz yaşları, eyni zamanda göz yaşları ilə bərabər bu sevinç göz yaşları idi. Həm də bir xoş bir hal idi ki, Azərbaycanımızın multikultural dövlət olmasını bu uşaqların əsəri oynayarkən bir daha dünyaya sübut etdilər ki, bunlar Rus dilli uşaqlar olsa da, bunlar Rus xalqının Azərbaycandakı dəyərli övladları olsalar da, onlar Azərbaycan dilində 1992-ci il 26 fevralda Azərbaycan xalqının başına gətirilən 366-cı moto alayın erməni daşnaqları ilə Xocalıda törətdikləri soyqırımını səhnələşdirdilər. Və onlar dünya xalqlarına, dünya dövlətlərinə göstərdilər ki, Rus xalqı gözəl xalqdır, Rus milləti gözəl millətdir. Ancaq o millət üçün arzu olunmaz bir hadisələr, naşı dövlət başçılarının səhv siyasəti nəticəsində olmuşdur. Yəni, heç bir xalqın günahı yoxdur. Sadəcə olaraq o xalqın başında duran insan naşı olarsa, necə deyimsə, yerində olmazsa, bax, belə fəlakətlər olur. Necə ki, görürsünüz, dünyada müharibələr gedir, insanlar məhv olur, anaların gözü yaşlı qalır. Mən istəyərdim ki, bugündən sonra bu gözəl balalar gözəl obrazlar oynasınlar. Çünki o obrazları oynayarkən mən hər birinə, bax, bu gözəl balamız var, hər birini baxırdım ki, onlar çox ürəkdən oynayırlar. Və mən hətta çox narahat olurdum. Onlara deyirdim ki, ürəyinizə salmayın, biraz bir tərəfini boş bırakın. Çünki o, bilirsiniz, Ceyhun Məmmədov rəhmətli bizim böyük artistimiz o Fəryad filmində, bilirsiniz, o travma aldı, dünyadan köçdü. Və ona görə mən istəmirdim ki, bu uşaqlar bu dərəcədə ürəkdən oynayıb bir stres keçirsinlər. Ancaq nə demək olar ki, bunların valideynləri onları elə tərbiyə etmişdir ki, müəllimləri elə onlara öyrətmişdir ki, onlar ürəkdən gözəl orada o obrazları oynadılar. Bugün sizin görüşünüzə Azərbaycanımızın dəyərli şəxsiyyəti, uzun illər Azərbaycan xalqını Azərbaycan Dövlət Televiziyasından səhər sübdən salamlayan, axşam sağ ol deyən, gözəl verilişlərə aparan xalq artisti, prezident təqaüdçüsü, verəm mən inşallah. İldoz müəllim öz xanımı ilə gəlib və eyni zamanda bizim təşkilatın fəxri üzvləri buradadır. Gözəl sənətkar Zahid müəllim Rəhimov, onun qardaşı Akif müəllim Rəhimov, bilirsiniz, tanırsınız, orada onlara fəxri fərman verdik. Bugün onların da gəlişi sizlərə fəxri təşəkkürnaməni onlar verəcəklər. Və icazə verirsəniz İldoz müəllimi, Larisa xanımı, sizləri, kim istəyirsə qısa bir ürək sözlərinizi deyəsiniz, sonra bu təltif mərasiminə başlayaq. Almış olar? Rus dilində, Rus dilli, milliyyətcə Rus olanda, amma Azərbaycan dilində əvvəl belə məhtəl qaldım ki, nəsə başqa cür çıxıb belə. İnanırsınız ki, o sizin təbliğiniz, o əsərin məzmununu demirəm, sadəcə hələ məzmununu qoyuram bir yana. Sadəcə o Rus təhsili görmüş, Rus millətindən olan şagirdlərin, tələbələrin Azərbaycan dilində o əsəri təbliğ eləməsi hesab elədim ki, mən
52 illik mikrofonda fəaliyyətimi qoyuram bir yana. Nə gözəl insanlardır və alqışladım, evdə alqışladım. Biz de alkışlıyoruz. Gözəl. Son da yox, indiyə qədər belə şey görülmür. Tək hallarda olub. Rus millətindən olan insanlar Bakıda yaşayan, məndən də gözəl danışırlar Azərbaycan dilində. Amma kütləvi halda, bax beləcə sizin rəhbərliyiniz altında, mən sizə minnətlərim, rəhbərliyə minnətlərim. O dili onlara öyrədənlərə minnətlərim. O Azərbaycançılığı onlara qəlblərinə yeridənlərə minnətlərim, özlərinə can sağlıq arzulayıram. Çox sağ olun. Və beləliklə, dostlarım, əyləşməyin. Aksiyonova Aleysia buyursun bura. Günay Uşaq Teatrının gənc aktyoru Aksiyonova Aleysia Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin təşəkkürnaməsində təltif edilir. Təqdim edeyim. Buyur əzizim, buyur. Sənə uğur arzulayıram, ömrüm boyu uğurla Azərbaycançılıq ideyası ki var, onun əlində üç rəngi bayraq kimi dalğalandırasan, gəzdirəsən. Uğur arzulayıram, can sağlığı arzulayıram. Sağ ol. Rüstəmli Aylin. Dostlarım, siz tətbiq edəsiniz. Zahid mən tətbiq edəcəm. Rüstəmli Aylin. Dünya Azərbaycanları Mədəniyyət Mərkəzi İctimai Birliyinin təşəkkürnaməsi yenə də 20-ci əsrin ən dəhşətli faciəsi Xocalı soyqırımına məhsul olmuş Xocalı tamaşasında yaratdığınız gözəl obraza görə Günay Uşaq Teatrının gənc aktyoru Rüstəmli Aylin qızımıza təşəkkürnamə elan edilir. Manisa Bağırova, yaratdığınız gözəl obraza görə mənim balam. Qızım, keç onun yanına sana. Obraza görə sizə təşəkkür edirəm. Əgər gəlin bura, hara ki, ayırmasın. Erdaşlar, burada durun, burada durun. Buyurun. Gözəl balam, buyurun. Alqışlayan. İzabiyeva, Mama Raimova. Да, креатив девушка, да? Ближе подойди немножко. Поздравляем. Dostlar buyurun bir tertip edeyim. Uğurlar olsun. Uğurlar olsun. Rüstəmli Sara. Rüstəmli Sara. Yine de size teşekkür ediyorum kızım. Güzel obraz oynadınız. Çok büyük ürək koydunuz. Xocalı tamaşasında yarattığınız güzel obraza göre Günay Uşaq Teatrının gənc aktörü Rüstəmli Saraya buyur, uğurlar olsun, xoşbəxt olmayalım. Fadiyeva Margarita. Margarita xanım, dostlar buyurun tətbiq edin. Margarita xanım, yadıma bilirsən nə düşdü? Nupagadi multfilminə kim baxıb? Kim baxmayıb? Maşallah. Amma biz yaşlı nəsildə əllərini qaldıracaq və dünənki uşaqlar da əllərini qaldıracaq. Gözəldir də, eləmi? Bəs o Davayte Drojna onun adı nə idi? Kotlyapol. Niyə Nupagadi multfilmi illərlə qabaq istehsal olunmuşdu, neçə milyon adam baxmışdı. Ona heç nə vermədilər, amma Kotlyapolda Komsomol mükafatı verdilər, İstər Komsomol mükafatı. Niyə görə? Bax, bu missiyaya görə. Bu missiyanı siz hiss olunmadan yerinə getirirsiniz. Ömür boyu yerinə getirirsiniz. Şabanova Riyana, Dünya Azərbaycanları Mədəniyyət Mərkəzinin prezidenti mən Rasim Məmmudov tərəfindən sizin oynadığınız o gözəl rola görə sizə təşəkkürnamə yazmışam. Bunu həyatında qoyarsan, gözəl ofisin olar, ailə qurarsan, ali məktəb qutararsan, bir xatirə saxlayarsan, mənim 80 yaşım olanda gəlib səndən görüşəcəm, olar mı? İnşallah. Şabanova Xədicə. Xədicə, siz də
o gözəl obrazlar yaratdığınız üçün, orada əmək qoyduğunuz üçün sizə təşəkkürnamə Dünya Azərbaycan Mədəniyyət Mərkəzindən. Buyurun. Kərim ağa söyləyim. İncəsənət insanlarıdır. Ona görə də teatr, mədəniyyət, incəsənət, ədəbiyyat hamısı bir-birini tamamlayır. Buyurun təqdim edin xanıma. Siz də eyni ilə bu gözəl obraz oynadığınız üçün təşəkkürnamə tərtib verilir sizə. Əyləşin, xoşbəxt ol mənim babam. Məhəmmədova Safiyə. Tez kokuyun. А мне это чувствую, что у тебя ума 30 лет, наверное. А? Человек, да? Да? Дайте ручку поцелую. Мы уже стали друзьями, да? Да. Я тебе, мы уже стали, выключи член нашей организации. Если тебе что-то понадобится, если пососкучишься, позвонишь мне, ладно? Я к ней обращусь, если Да. Если мама тебя обижает, папа тебе немножко там не так, звони общественный контроль, ладно? Мы его будем общественный. Так, Джаби ve Mihriban. Общеленский языком, да, говорим, да? Buyur tertibine. Tebrik ederim sizi. Hazırlayın. Buyurun. У нас в сегодняшнем мероприятии участвует моя очень близкая друг, наша председатель департамента мультикультурализма Наталья Хараманедова, моя однофамилица. Я хочу, чтобы несколько благодарность, чтобы она выдала вам. Məhərrəmova Əzizə. Əzizə balam, sən çox mükəmməl oynuyordun orada. Çox mükəmməl oynuyordun orada. Mən sizə o qədər digər, hamınızı oynuyordunuz gözəl. Bax, o sahədə hamınızı sevdim, bəyəndim. Əziyə xüsusi o, biz necə, elə bilirdim ki, bu uşaq bir nəsə olacaq bana. Bax, fikir verin, 2 dənə çap oldu. Baxın, o sevgidir. Buyurun, 2 dənə sizə. Она должна подтвердить. Там, где мама, где педагог, значит, она второй диплом должна подтвердить. Что-то готовится большое. Перешниченко Валерия. Она Милана Трамп похожа. Поздравляю. Я хочу Ларисе Ивановне особую благодарность выразить за то, что вы делаете, работаете с детьми. И большое спасибо родителям. Лунин Алексей. Он знаешь, кому похож? Titanic filmindeki oğlan var ya. Titanic'teki. Adı neydi o? Leonardo. Ой, ты какой что. Ты хороший актер, да? Kulak as. Yaxşı. Sən Titanic'dəki oğlansan. Bu sənin publikatındır. Sən natura sənsən, yaxşı mı? Lunin, mən sənə bunu tərtib edib və sənə deyirəm ki, həyatında hər şey gözəl olsun oğlum. Valideynlərlə layıqlı bir övlad olasın. Dövlətimizə, dövlətçiliyimizə, ulu öndərin müqəddəs ideyasına sədaqətlə xidmət edəsən. Hələ sizi başqa sürpriz də gözləyir. Narahat olmayın. Təbrik edirəm. Cavid, Dünya Azərbaycanlıları Mədəniyyət Mərkəzinin təşəkkürnaməsini sizə tərtib edirəm. Xoşbəxt ol, vətəninə, dövlətinə, xalqına, millətinə sadiq, vətənpərvər, cəsarətli, haqqın yanında olan bir igid bir insan kimi böyüməyi və gözəl əskər olmağını arzulayıram. Burada bizim, buyur. Burada bizim Vətən müharibəsinin iştirakçısı 4 rayonun azad olunmasında medallarla, Cənab Prezidentin imzası ilə medallarla tərif olunan əskər məmnunlar. Əskər 4 medalın sahibidir. 4 rayonun azad olunmasında. O bizim ilk vəsiqəni bu təşkilatdan alıb, qazi və
müharibə veteranları, iştirakçıları departamentinin əməkdaşıdır. Və mən də xahiş edirdim ki, müharibə görmüş, vətənin, torpaqlarımızın azadlığı uğrunda canlı şəhid olan övladımız, bax bu balamıza İsmail, oğlum buyur. Təbrik edirəm. Təbrik edirəm. Mən arzu edirəm ki, sən də əskər kimi vətən uğrunda, müharibələrdə yox, əskəri xidmətində bütün sənədlərimizi qoruyasan, ölkəmizin əmin-amanlığı, inkişafı, tərəqqisi üçün əlindən gələni eləyəsən. Hələ oldu? Alqışlayaq ki. Güzel. Rüstəmli Araz. Araz. Deməli, Araz, bax bu sənin halal haqqındır. Olur. Bu sənin halal haqqındır. Təbrik edirəm. Bu şəklini Həmidli Tuncay. Sizin yeriniz narahat olduğu üçün mən sizi bura dəvət eləmirəm. Bu hamısı sizin adınızdadır. Tuncay, təbrik edirəm. Çox gözəl. Gözəl yeniyetməsən, gözəl ifa elədin. Valideynlərdən layiqli övlad olasan, bu təşkilatını unutmayın. Sosial şəbəkədə baxın. Belə tədbirlər bizdə çox olur. İnşallah dəvət olacaq. Buyurun, buyurun. Tuncay balamız həm də əməkdar artistimiz Mətanət İskəndərlinin nəvəsidir. Özü şəxsən dəfələrlə iştirak edir. Əzizim. Bəli. O yolun davamçısıdır. Ziyalı bir ailənin Mətanət evladıdır. çox bizim əzizimizdir. Mənim salamlarımı çatdırma. Mənim qızımın toyunu da o su sonrasında o idi. Yəni, Mətanət İskəndərlinin xətmi istəyir. Orada olun, xoşbəxt olun. Buyurun. Aleksey Daniel. Təbrik edirəm oğlum. Xoşbəxt. Nurulazadə. Nurulazadə. Oy, canım Nurulazadə. O kreativdir. Kreativ, çok. O, super, da. Спасибо. Thank you very much. Və Şirinova Lyudmila. Təbrik edirəm səni, mənim balam. Xoşbəxt ol. Xoşbəxt ol. Bu sənin halal haqqındır və mənim də vicdan borcum. Lena. Ha, burada. Lena. Lena sıçrala. Var gün istesen bana öldürür. Tut bunu. İzdin mi? Yani senin simbolik göndereceğim. Şuradan tut. Не, знаю. Ona simbolik verdi, onu yazıp verəcək, gönderəcək. Sonra qızımın deyil. Mən indi əlavə bir sizə o fayədə çıxanda bir tədbir keçirəcəyik. Kiminsə uşaqlardan bəlkə ürək sözü var. Я вам очень благодарна. Я думаю, это тоже очень приятно, все-таки, что их труд оценен на таком высоком уровне. Они это делают для Родины, Они вырастут уже гражданами, правильными. Они своих детей будут воспитывать правильно. В них задатки положили. И хорошо, что это как-то все-таки... Ну вот так я говорю, еще раз повторяюсь, оценено по достоинству, за что я вам очень благодарна. Потому что, ну, даже когда что-то человек делает, ну, хоть какое-то спасибо он должен иметь, да, и значит, что это оценено. И на таком высоком уровне. Мы вам очень благодарны. Очень благодарны. Большое спасибо. Не за что. Большое спасибо. Не за что. Да. Спасибо очень вам. признательны. Спасибо вам. Вы сказали, что вот оценили, да, первый раз. Да, я хочу дополнить, знаете, что в Писании написано, что не пренебрегай днем малого начала. И я считаю, что сегодня это в вашей жизни, дети, это начало такой благодарности вот на таком уровне. Вы будете в этом
усовершенствоваться, вы будете расти, и, конечно, страна и Родина будут оценивать вас действительно с каждым Я годом тоже все на это больше, надеюсь. и вы вырастете на самом деле народными артистами, которые прославят нас. Sen ana Hezerimin sahilinde, sen fakir şöhreti varın dilinde. Sen ana Xəzərimin sahilində, şən Bakı şöhrətin var el dilində. Seherlerin aydın temiz, bir değil yüreğimiz. Sen şehirler güzeli sen, Bakü, ey cavan Bakü, mehriban Bakü. Bax necə göy Xəzərin ləpələnir, hər səhər sularına nur şirənir. Ah, gece göy Hezer'in lepelerin, her seher sularına nur şirenir. Büyük güzellikli şehir, güneşli güdretli şehir. Sen şehirler güzeli sen, Bakü, ey cavan Bakü, mehriban Bakü. Zor dostoyevstin ama сон берегу. Славит тебя весь наш народ, мой Баку. Вечерами в сиянии огней и мечты, и раздумья светлей, где б ни был я всегда со мной, Баку, молодой Баку, добрый мой Баку, молодой Баку, добрый мой Баку. Torpağı sanıq edər sizə sağlam canla, xoşbəxt ömür, gözəl həyat, yüksək təhsil, sabitlik, əmin-amanlıq ölkədə yaşamaq, müharibəsiz, çətinliksiz yaşayasınız. Mən bir daha demək istəyirəm ki, bir hədiyyəmiz var, gecikir. Onun üçün mən çox üzr istəyirəm. İndi hamınızın qəlbimizdə yeri var. Ancaq qonaqlara mən 8 Mart Qadınlar Bayramı münasibəti ilə simvolik Zərəngiz xanım
Sizin bayramınızı təbrik edirəm. Çünki buna bilsin ki, Böyük bir hədiyyə. mənim əziz bacım, siz verəcəyik, Atan, buyurun. Sizin 8 Mart bayramınız qarşıdan gələn təbrik edirik. Larisa xanım, Larisa xanım, təbrik edirik sizi. Спасибо. Allah sizin əməyinizə bəhrə versin, qiymət versin. Dövlətimiz sizin zəhmətinizi qiymətləndirsin. Amin. Aidiyyatı qurumlar bu uşaqlara motivasiya versinlər. Bunların ailələrinə diqqət və qayğı göstərsinlər. Mən inanıram ki, bizim İsveç nümayəndəliyi, Almanya nümayəndəliyi, Türkiyə nümayəndəliyi, Rusiya nümayəndəliyi bütün verilişləri paylaşacaq. Vicdanlı insanlar, aidiyyatı vicdanlı rəhbər qurumların rəhbərləri görəcək və Allahın izni ilə yəqin ki, ən böyük mükafatı Allahdan bu uşaqlara, sizlərə, Allahdan sonra yerdə də padişahdan mükafatı arzulayıram. Amin.